Kamran Əliyev Xanlar Vəliyevə bildirib ki, Kamran Əliyev Xanlar Vəliyevə bildirib ki, bu tərtər işinə görə niyə bir neçə nəfəri həbs etdirmisən? Yəni bu dəqiqələrdə Kamran Əliyev Xanlar Vəliyev yanına çağırıb idarəyə. Bu dəqiqələrdə də mübahisə gedir, qırğına çıxıblar. Dəyərli vətənlərim, qırğına çıxıblar. Kamran Əliyev Xanlar Vəliyevə bildirib ki, tərtər işinə görə niyə bir neçə nəfəri həbs etmisən? Kamran xanlara deyibdi. Deməli, xanlar da deyib ki, kimi həbs edim? Xanların üstə düşüb ki, hərbi prokurorun üstünə baş prokuror Kamran Əliyev düşüb ki, sən niyə bir neçə nəfər həbs etmisən tərtər işinə görə? Xanlar Vəliyev də deyib ki, kimi həbs edim? Ha, hamısı sizin adamlarınızdır. Hamısı prezidentə yaxın adamlardır. Sizə yaxın adamlardır. Kimi həbs edim mən? Kamran da deyib ki, mənə dəxli yoxdur. Sabahdan ən azı bir general həbs olunmalıdır. Xanlar da deyib ki, belə cürətin varsa, özün tutdur. Qırıblar birbirini. Deməli, dəyərli vətənlərim, çox böyük mübahisə gedib tərtər hadisələr üzərindən görürsünüz ki, Kamran baş prokuror deyir ki, ən azı bir general və bir neçə adam tutdurmalısan. Xalq sakitləşsin. Bu da deyir ki, kimi tutdurmaya hamısı sizin adamlardır. Tərtər hadisələrinin bütün o cinayətkarlar hamısı sənə və prezidentə, nazirə yaxın adamlardır. Bu da deyir, mənə maraqlı deyil. Kamran Əliyev deyib, mənə maraqlı deyil. Bir nəfər general olmaqdan bir neçə nəfər tutmalısan. Nəysə, bunlar da bir-birini qırıblar. Əməlli başda. O Xanlar Vəliyev də deyib, gəl onda özün otur. Özün komanda ver, özün tutdur. Bunları bir-birini qırıblar. Hətta deyilənə görə silah da çəkibdir bir-birinə. İtələşiblər. Əməlli bir-birini itəliyiblər. Deməli, Kamran Əliyev otaqdan çıxanda üst başı cırıq-cırıq imiş. Yəni, bir-birini, yəni Xanlar Vəliyev çıxmayıb da elə bir ki, ya fikir verməyiblər. Bəlkə də o hərbi formadadır. Hərbi forma biraz möhkəmdir axı. Ola bilər. İşdən çağırıb. Ağırı ki, Kamran Əliyevi yazmayıblar. Bəlkə də yazıblar, indi oxuyacaq. Kamran Əliyev, əzəm vətənlərim, otaqdan çıxanda üst başı cırıq-cırıq imiş. Pis gündə olubdur. Kamran otaqdan çıxanda bəylərə söyə-söyə çıxıbdır. Bəylər Əyyubova söyə-söyə çıxıbdır. Deyib ki, bəylərin var-yoxuna belə-belə eləyim. Bəylərin ölüsünü belə-belə eləyim. Sən oğraşı bəylər Əyyubov qudurdub. Sən oğraşı Heydər Əliyev tihdir eləmişdi. Bəylər Əyyubov 2003-cü ildə Heydər Əliyev ölən kimi səni İlham Əliyevin vasitəsilə gətirdi, ən böyük vəzifəyə yerləşdirdi. Səni Heydər Əliyev rədd eləmişdi.